Ötən həftənin cümlə gündən etibarən Yasamal rayonda yerləşən İlahiyyət məscidinin bağlanacağı haqda məlumatlar dolaşır. Məscidin bağlanacağı ehtimal olunsa da, ibadət ocağında hələ ki namaz qılınır. Azərbaycanın keçmiş müdafiə naziri Rəhim Qaziyev daima məscidə gəlib namaz qılanlardan biridir. O, kanunsa açıqlama verərək məscid ətrafında gedən söz-söhbətə münasibət bildirdi. Bunlar bir-bir bağlaya-bağlaya, dağda-dağda gedirlər, adını da İslam idi qoyublar. Mən zamanında şəhidlər xiyabanındakı məsciddə namazı gedirdim. Allah hər kəsin qəlbinə görə versin. Sadəcə olaraq, keçən dəfə xütbədə bizim İmam Cümə danışdı. Bunun mahiyyəti, bilirsən özləri danışdıqlar nədir? Cümada dəhl olaraq düz danışdılar. Buranın statusu müəyyənləşdi, indi belə oldu, filan oldu. Sadəcə olaraq, bu günkü rejimin siyasətidir. Sonra burada namazı məhdudlaşdırmaq nədir? Niyə? Səbəbi yoxdur, adlı dili ki, və hədis məhkəl olsun. Mən ki, hətta Perimdə, digər sonra Rusiyanın özündə, Moskvanın köbəyində cümə namazları, bayram namazları o qədər insan gəlir ki, küçədə nə iş həyətdə, nəqliyyatın hərəkatını saxlayında küçədə namazı. Bunun adını bu İslam ili qoyublar, İslam oyunları ili qoyublar. Məscidlər bağlanır, məhdudlaşdırılır. Bu sadəcə olaraq dünənlərdə mən eşitdim, daha doğrusu qulaq açdım, baxdım. Mübariz qurbanlığının, komitə sədrinin. Çünki ki, heç bir məhdudiyyət yoxdur. Mən özüm, baxdım, YouTube-da görərsiniz. Heç bir məhdudiyyət yoxdur. Jurnalistlər özlərindən çıxardırlar. Bir şeyi eşidib dəqiqləşdirmək namaz da qaydasında qılınır. Burada nə gəldi deyirlər. Dinsiz dindar ola bilər. Yəqin yadınızdadır bizim bir bu dini komitənin bir dənə də orucu vardı, bir sədri vardı. Türkçülərin din xadını demiş, nə olur, cümə cün adam çox olur, onu paylaşdırsın da baş gözündə. Əgər dini komitənin sədrinin cümə namazı nə olduğu anlayışı yoxdursa, bu ölkədə nə danışasın? Və sadəcə olaraq, hər gün İslama, dinimizə həqarət olan bir ölkədə bir dəfə ağzına sırf Allah şükür paşa zadə danışmırsa, Qur'anın kəlamı ilə, ki, bax, bu düzdür, bu düzdür. Üzür istəyirəm, o eyni cinslərin münasibəti, Bakıda da artıq öz yerini tutur. Bu adam heç olmasa, Lut surəsi ilə çıxsın millətin qarşısına, insanların qarşısına, bu günahdır. Bunu demir, bizim şeyh Allah şükür, başa zadə, bir Allahdan qorxmur. Hökumətin bütün bu səviyyələndə olan adamlardan qorxur ki, zibilinə çalır. Bax, budur. Mən sadəcə çox təsir edirəm. Bax, Şəhidlər məscidini bağladılar. Ondan sonra bunu hindi qoyublar. Çünki çoxdandır universitetin rektoru burana göz tikildi. Burada ərazidə bir ev tikib pul qazanmaq lazımdır. Buna bir, deyirəm də, Allahdan qorxmuyor. Pul gözlərini bulan, maddi dünyanın neymətləri bulan gözlərini elə tutubdur ki, heç nəyi görmürlər. Burada deyirlər ki, azan, insanların narahatlığı, Allah razı olsun, heç Allahdan qorxun.